60 liradır, sen 40 lira düzelt, sen 40 liraya vereceğim. Baban gel size para. Deyir 10 lira param var. Qalxdım deyir, qaçdım deyir, getdim dedim ki İsmail mən 30 lira versin. Mən Yasud camışını satır onu alım. Deyir dedi şeydir. Vallahi koymaza yolda yeri yağmur, orada camışa baxacaq. Mən də param var yox. Deyir döndüm geldim, deyir Yasuda deyir ki hiç kəsə vermirəm, bu fiyatda demirəm. Saxlamışam sən, son günə qədər saxlayacağım. Deyir qaçdım getdim Hacı Xəllə. Getdim deyir dedim xala hələ Hacı daimə deyim, mənə 30 lira versin, mən Yasudun camışını alacağım. Deyir o da vermədi, o da indi nə deyibsə onu da bilmirəm, yadımdan çıxıb neysə. Deyir döndüm elə gicəllənə, düşünə gəlim, rahat oldum, Yasud qoyur. Gələm deyir, baxdım deyir Hacı Fizzə durub yolda, Allah rəhmət eləsin hapsine. Deyir, Ayaz da hardan gəlsən belə düşüncə. Deyir, dedim Hacı beləkən belə, hələ Hacıya getməmişdi o zaman. Fizzə xala beləkən belə getdim, Yasud belə deyir, para da tapmadım. Dedi ki, çəçoyu göt gəl, gedək mən verəcəm. Mən İdirdə bankada param var. Gedək, mən çəkib verəcəm sən, əlaqə içində verirsən. Deyir, qaça getdim, deyir, üstümü giyindim, gəldi Hacı Fizzə xala ilə getdik, deyir, Kəlbə Əmir girə. Anam həp anladardı, heç unutmazdı. Deyirdi, getdik Əmir girə, Əmir getdi, bankadan parayı çəkdi, getdi, deyir, verdi, qalxdım, deyir, səvinə, gəldim, apardım, verdim Yasuya. Ondan da anamın əvinə bərəkət gəldi. İdarə yox idi zaten, şiirimdə demişəm, oxuyacaq, görəcəksiniz. İdaramız yoxdur. Nədir? Babam öldü, 4 dənə tufar, 4 dənə də yetim bıraxdı, getdi. Borcu xərci də hələ ayrıdan, Allah rəhmət eləsin. Ondan sonra böyle anam daha o camışdan kərə sattı, şor sattı, yağ sattı. Anamın durumu düzeldi. Camışın balası da yıkıldı. Ondan sonra aradan 2 sene geçti, məsəblam gedirəm Ankara'ya. Deyir, yasda gedirəm Ankara'ya, camışlarımı satacağım. Deyir, ne kadar? Deyir, 7 dənə. Deyir, hamısını vermə. Anam geldi özüne bir yekə pəyə yaptırdı. 7 dənə də onun camışını aldı. Deyir, camışlar doğdu, çoxaldı. Anam sattı, Kəlbələyə getdi, Hacca getdi, dönə Məşədə getdi. Çok şükür. Allah rəhmət eləsin. Sənin də ana da, annən də, bütün ölənlərimizə.